Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yenə mənzil təqdim edirik. Xırdalan şəhərinin tam mərkəzində, bazarın qarşısında çox gözəl bir yerdə yerləşir. Gözəl bir mənzildir. İki otaqlı, orijinal, iki otaqlı bir mənzildir. Hər iki tərəfə baxışı var. Santar, qovşaq, kaldır, isti pol yığılıbdır. Burada belə bir yataq otağı var. Gördüyünüz əşyalarla birlikdə satılır. Geniş mənzildir. Burada belə bir balkonu var. Burada belə bir santar qovşaq var. Geniş bir santar qovşaqdır. Burada belə bir mətbəxi var. Mətbəxdən də balkona çıxışı var. Buradan da balkona çıxış var. Burada isə belə bir qonaq otağı var. Bu mənzilin qiyməti 93 min manata satışa çıxıbdır. Xırdalan şəhərinin tam mərkəzində, Prospekt yolunun kənarında 3-cü mərtəbədə yerləşir. Buradan qonaq otağından da balkona çıxış var. Belə bir balkonu var. Qonaq otağının balkonunda. Orijinal iki otaqlıdır. Proyektə əl dəyilməyib, peridelka olunmayıb. Skvaznoy mənzildir. Kanalımıza abunə olmağı unutmayın. Mənzil Kupçalıdır. Xırdalan şəhərinin tam mərkəzində. Bugünə bu qədər. Sağ olun.